Hər vaxtınızı, hörmətli izləyicilərimiz. Bugün sizə Xırdalan şəhərində əla bir yerində Xəzinə Şadlıq Sarayı çatmamış yol qırağı demək olar ki, belə bir həyət evi təqdim edirəm. Bax, bura həyətidir. Gördüyünüz qədər, kifayət qədər belə bir həyəti var. Oturub durmağa belə bir həyətdir. Daxıla biz evi içinə. Ev tam təmirlidir. Başda sol tərəfdən. Solda bizdə bir otaq. Belə bir otaqdır. Burada evin hamam tuvaleti. İkisi bir yerdə. Burada da iri bir otaqdır. Yəni, mətbəx studiyədirlər buranı. Bax, burada görürsünüz ki, mətbəx studiyədir. Bax, bura haradasa bir 23 kvadrat, 24 kvadrat var bura. İndi inşallah gəlində özünü də görəcəksiniz. Bax, görə bilirdik. Qeyd etdiyim kimi, Xəzinə Şadlıq Sarayı çatmamış yol qırağı. 119 nömrəli marşrut evin tam yaxınlığından keçir. Haradasa bir 50-60 metriyindən keçir. Ev tam təmirli, qazı, suyu, işığı hamısı var. Evimizin sənədi bəyədiyi sənədi olacaq ki, bu evə birbaşa qeydiyyata düşə bilər. Kim bu evi alsa, Allah xeyir versin. Videomuzu izlədiyiniz üçün sizə təşəkkürlər. Və kanalımda olun ki, gündəlik yerlərinə videolarda sizə dərhal baxa bilərsiniz.